Sumqayıt şəhəri Yeni Bulvar ərazisində Mirvari yaşayış massivinin birinci mərtəbəsində yerləşən ilk Nilim Seramik ucuz və keyfiyyətli məhsulları ilə sizin xidmətinizdədir. Burada seramika, moydadır, moydadır üçün çaşqa krantlar, asma tavan, dartma tavan, laminat, həyat daşları, təmir üçün lazım olan hər şey mövcuddur. Zövqünüzə uyğun istənilən növdə bir çox ölkələrin məhsullarını əldə edə bilərsiniz. Mağazada açılışa özəl endirimlər də var. Bugün Sumqayıt Bulvarında tikinti materialları mağazasının açılışı olub. İlk Nilim tikinti materialları mağazasıdır. Dövlətimiz, hökumətimiz sahibkarlara yüksək qiymət verib, onlar üçün mümbit şərait yaratmışdır. Və belə bir şəraitdə biz də Sumqayıt vətəndaşları üçün öz tövbəmizi vermək istəyirik. Hal-hazırda bu yerləşdiyimiz mağaza tikinti materiallarına məxsusdur. Sumqayıt vətəndaşları hamısı bizə müraciət eləyə bilərlər. Bizim üçün çox gözəl şərait yaranıb. Cənab Prezidentə öz adımızdan, tüm vətəndaşlarımız adından dərin minnətdarlığımızı bildiririk. 010-510-0089 və 010-710-0089 nömrələri ilə əlaqə saxlayıb, məhsullarla bağlı suallarınızı ünvanlaya bilərsiniz. İlk Nilim mağazasının ikinci filialı 18-ci mikrorayonda yerləşir. Tələsin, kampaniyalardan siz də yararlanın. Rəhmiyyə Hüseynova, Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.